olduğu kimi ekran karşısında səbirsizliklə bizi gözleyenler. Her vaxtınız xeyir, bizimlə birgə həm əylənən, həm də öyrənən maqlar. Eğer yeriniz rahatdırsa, hələ üstə gəl yanınızda isti şokolada varsa, pulti laf uzağa atın. Çünkü biz başlayırıq. Bu hafta ben çok maraqlı keçirdim düzü. Yenirden sonra bolca istirahat elədim. Siz ne inediniz? Mən hələ 2013 tasa girməyinə baxmayaraq, çok uğurlu mənim üçün başlayıb həftələr. Məsələn, bunu deyə bilərəm ki, nəqliyyat vasitələrində boşluqdan istifadə edirəm. Bilirəm, tətil yoxsa nədənsə gənclər azlıq təşkil edirlər küçədə. Yəni bayramın 3 günlüğü çıxmaq şərti ilə. Belə isə hər şey əladır. Mən hiss edirəm ki, pozitiv başlamışam 2013-a. Mən hələ bilmirəm 2013-da, yəni mən nələr gözləyir, yəni heç bilmirəm yaxşıdır yoxsa pis başlamışam. Çünki bütün günümü, yəni əlimdə notebook, yəni qucağımda notebook oturmuşam, yatmışam, yemişəm, içmişəm, durmuşam, yəni belə pasiv keçirmişəm. Qorxaq yəni, ki, 2013-da belə İndi görə gələcəkdə nə olacaq, bilmirəm. İnşallah yaxşı olar. Mən isə çox yemişəm 2013-də, qorxuram ki, bu ili çox kök başlayım. Sizin o köklü və qlobal probleminizi qırağa qoysanız, yadınızda da keçən dəfə kəndən biz rubrikasında Zaqata layiq etmişlər Abbasla Süphan. Axırda qaval götürüb mahnı oxuyana sonra dedilər ki, biz qaxa yola düşürük. Amma doğrudan çox yaxşı oxumuşlar, mənim xoşum gəlmişdi. Əgər Abbas, sən sənətini dəyişmək istəsən, məndən sənə məsləhət, Süphan da al yanında və bir qrup yarat. Mən də Farizi dəstəkləyirəm və onların hələ müğənnə olsalar ilk fanatlarda biz olacaq. Onsa nə fərqi var? İndi səsi oldu olmadı, hər kəs oxuyur. Siz də oxuya bilərsiniz yəni. Onlara gələcəkdə yaratacaqları qrupda uğurlar arz edirik. Amma mən təklif elərdim ki, indi kəndənin biz rubrikasına baxaq, görək qax sərgüzəşlərindən bizə nə gətiriblər. Baxaq. Biz bu musiqi sədalar altında Zaqatala'dan sonra qaxa yola düşürük. Qaxda görüşərik. Qax və biz. Musiqi sədası dayansa da, verdiyimiz sözə əməl etdik. Biz qaxdayıq. Əziz maqlar, hazır olun, çünki kəndən bizim məlumatları başladı. Qax rayonu Azərbaycan Respublikasının şimal-qərbində yerləşir. İnzibati rayon kimi 1930-cu ildə təşkil olunmuşdu. Qax Azərbaycanın mühüm aqrar sənaye rayonlarından biridir. Hamı bu rayonu qərzəkli meşələrin məskəni kimi tanıyır. Bu bölgə haqqında bir neçə müxtəlif fikirlər söylənilmişdir. Söylənən fikirlərdən ən başlıcası odur ki, Qax tayfası bu yerlərin ən qədim tayfalarından biri olub. Sonralar bu söz qax kimi işlənərək dövrümüzə gəlib çıxmışdı. Abbas, sənin hansı açıqlamaların var? Bu barədə elmə müxtəlif fikirlər irəli sürülsə də, ancaq bir həqiqət var ki, təxminən 3000 il bundan əvvəl bu gördüyünüz ərazidə qax adlı tayfalar yaşayıb. Bu tayfaların qolu olan Er qəbiləsi hələ 3000 il bundan əvvəl xatırlanmışdı. Sumuq qalanının inşası 18-ci əsrə təsadüf edir. Qala tikilən zaman yerli çardaşlarından və bişmiş kərpiclərdən istifadə olunub. Bu qalanı yerli əhali Sümük qala adlandırır. 18 metrdir hündürlüyü, 6-20-nin 6-20-yə kvadrat biçimli güllə qaladır. 7 mərtəbədən ibarətdir. Hal-hazırda içərisində İlisu Sultanlığının tarixi aid Qax tarixli yaşaması muzeyinin ictimai əsaslarla fəaliyyət göstərən muzeyi fəaliyyət göstərir. Qafqaz Albaniyasının dövründə tikilmiş ən qədim dini tikirlərdən biri məhz Qum kəndində yerləşən Qum məbədidir. Eramızdan əvvəl 5-ci əsrdə inşa olunan məbəd Qafqaz Albaniyasının ən möhtəşəm abidələrindən biri olub. Abidənin divar hissələri yerli çardaşlarından, üstün hissələri isə bişmiş kərpiclə tamamlanıb. Üst hissəsi isə o zamanlar qranitlə örtülü olsa da, təəssüf ki, örtük bu günümüzə də gəlib çıxmamışdı. Müzik
Rayonun iqlimi cənub hissədə qurub subtropik, mərkəzi hissədə isə mülayim isti olur. Abbas, mənə qaxın florası çox maraqlıdır. Bu barədə nə deyə bilərsən? Palıd, vələs, qarağac, qoz, şabalıd, müxtəlif cür meyvə ağacları, dərman bitkiləri buradakı meşələrin zəngin sərvətlərindəndir. Bu görüntülər təxminən orta əsrlərə təsadüf eləyir. Hal-hazırda sizə təqdim elədiyim bu görüntülər bir ailədən bəhs eləyir. Onu deyə bilərəm ki, bu ailə qədim qax yurdunda olan bir ailədir. Maqlar, çörək təhnəsi yuxarıdadır. Bu da o deməkdir ki, həm çörəyə gəmircilər yetişməsin, həm də ki, müqəddəs olduğu üçün çörəyi hər zaman baş üzərində saxlayıblar. İlisu kəndi ərazisində vaxtı ilə 9 məscid olub. Yalnız bunlardan 7-si dövrümüzə gəlib çatmışdı. Onlardan əqədimi isə indi gördüyünüz Ulu Məscididir. Ulu Məscidin arxası o vaxtlar fəxri xiyaban hesab olunurdu. Belə ki, nigah kəsmək, sultanlıq ərazisində bütün o dini qanunlara riayət etmək qazılar tərəfindən həyata keçirilirdi və qazılar rəhmətə gedəndə o vaxtlar fəxri xiyaban hesab olunan məscidin arxasındakı qəbirsanlıqda dəfn olunurdular. Ulu Məscidin uzunluğu 10 metrdir, eni 7 metr, hündürlüyü 4 metrdir. Pəncərələr cəfəri tipli şəbəkə ilə işlənmişdir. Bişmiş kərpicdən tikilmiş əhəng məhlulu ilə və üstü kremitlə örtülmüşdür. Zaqatala qax gəzintimiz başa çatdı. Baxmayaraq ki, biz bütün məlumatları qaxdan verdik, amma sağollaşmağımız Zaqatalaya qaldı. Bezdi mi, obyektiv silmaqdan əkir? Yaxşı, yaxşı. Gözlə. Abbas. Həmin tayfaların qolu olan Er qəbiləsi hələ 2027... Kəndən biz rubrikasını izlədik və qeyd edirəm ki, Abbas və Sübhan növbəti dəfə Mingəçevirdə səfərdə olacaqlar. Oranı çəkib sizə göstərəcəklər. Elə bizim bölgələrimizin söz düşmüşkən, mən bunu da qeyd edirmək istəyirəm ki, Azərbaycan ümumiyyətlə elə bir iqlimə yəni malikdir ki, burada həm alternativ enerji mənbələrindən enerji almaq mümkündür. Məsələn, su, külək, günəş və s. Bu da həm də ekologiyanın qorunması üçün də çox vacibdir. Mən deyədim ki, bunun üçün xüsusi layihələr də artıq həyata keçirilir. Elə alternativ enerjidən danışmışkən ilk yada düşən Azərbaycanın ən böyük elektrik stansiyası olan Mingəçevir su elektrik stansiyası yada düşür. Sudan elektrik almaq, wow, görün dünya və texnologiya nə qədər inkişaf edib. Görəsən, biz maqları nə vaxt kosmosdan salamlayacaq? Xeyr, istəyirsən yerə en hələ ki, çünki ona hələ çox var. Məncə sən senariyə uyğun olaraq növbət süjetimizi təqdim eləməliydin. Bəli, bəli, təqdim eləyirəm. İndi isə mağımız Əlinin süjetinə baxacaqsınız. Ali, ümid eləyirəm ki, bir gün biz də sənin süjetini məhz kosmosdan təqdim eləyərik. Xəyalə, təbii ki, bu mümkün olacaq, amma onda bizə mağ demək mümkün olacaqmı, olmayacaqmı onu bilmirəm. Yəqin ki, onda bizə mağ adlandıracaqlar, müasir əzrən kosmonavtları. İndi isə süjetə baxaq. Baxaq. Mingəçevir su elektrik stansiyası Cənubi Qafqazda, Kür çayının üzərində, Mingəçevir şəhərinin yaxınlığında yerləşir. Stansiya tikintisinin fərmanı 1941-ci ildə imzalanmışdı, lakin o dövrə təsadüf edən müharibə illəri tikintinin qarşısını aldı. 1945-ci ildə tikintisinə başlamış bu stansiyanın ilk aqregatı 1953-cü ildə istismara verildi. 1954-cü ildə stansiya tam güclə işə başladı. Su ambarının tikilməsi tək enerji istehsalı üçün deyil, həm də Azərbaycanın ərazilərinin də mümbit torpaqlarını pambıqçılıq, taxılçılığın inkişafı üçün də yəni nəzərdə tutulub ki, su ilə təmin edilsin. Bu stansiyanın texniki göstəricilərinə gəldikdə isə 6 hidroaqregata malik Mingəçevir su elektrik stansiyasının müəyyən olunmuş gücü 359 MW, orta illik elektrik enerji istehsalı 1,4 milyard kWh-dır. Qovşağın ən orijinal hissəsi təzyiqli torpaq bəndidir ki, orada işlənən materiallar həcminə görə həm də dünyada çınqıl qumdan tökülmüş yeganə bənddir.
Bu bənd Mingəçevir su anbarının yaranmasına səbəb olmuşdur. Mingəçevir su elektrik stansiyasında 165 nəfər işçi çalışır. Sevindirici haldır ki, bu işçilər arasında gənclər də üstünlük təşkil edir. Stansiyamızda gənclər də çoxdur. Gənclər ümumiyyətlə çoxluğu təşkil edirlər. Özüm gənc olanda əlbəttə hər bir gənc mən də sevmişəm işimi və bu günə kimi də sevirəm. Bilirsiniz, Mingəçevir su elektrik stansiyası ümumiyyətlə Azərbaycanda ən qədim stansiyadır. Biz buranı energetiklərin ziyarət yeri adlandırır. Ona görə də burada işləmək hamıya qismət olmur. Bizim gənclər ki, buradakı işləyirlər. Mən onlara bu ziyarətgahın qədrini bilməyi qoruyub saxlamaq arzuyam. Azərbaycanın ən böyük sənaye şəhərlərindən biri olan Mingəçevirə niyə görə Nur şəhəri deyildiyi, yəqin ki, sizmaqlara aydın oldu. Təbii ki, gənclər və gənclik tək Maqın studiyasında deyil, ətrafımızda da o qədər gənclər var ki, onların da o qədər ətraflı maraqları var ki, o maraqların içində o qədər gözəlliklər və kreativliklər var ki, biz həmin o bir yerdə onları sizə Maq Xəbərdə çatdırırıq. Təbii ki, gənclər harda, bizim Maq da orada. Biz gənclikdə baş verənləri Maq Xəbər rubrikasına yığıb sizə göstərməyə çalışırıq. İndi isə növbəti Maq Xəbər rubrikasını izləyək. Baxaq. Gündəlik məişətimizdə biz ağac üzərində oyma sənətinin müxtəlif elementlərinə rast gəlirik. Amma heç fərqində belə olmuruq ki, evimizin, həyatımızın bir hissəsi olan mebellər, mücrülər, aksesuarlar, taxta qaşıqlar, interyerimizi bəzəyən ağac materialından olan suvenirlər hansı əziyyətlə başa gəlir. Elə bu maraq məni paytaxtımızda yerləşən 12 saylı peşə liseyinə gətirib çıxardı. Yeganə sənətdir bildiyiniz kimi bizim məktəbdə öyrədilir bu. Çox gözəl nəticələr görürük. Yəni, bugünkü gün xaricdən gələn mebellərin üstündən naxışlar olduğu üçün burada buraxılan, o sexlərdə buraxılan bütün mebellərdir, qapılardır. Ümumiyyətlə, məişətimizdə işlənən əşyaların üzərində nə qədər naxışlar görürsə, hamısı bizim məktəb bitirmiş şagirdlər orada çalışırlar. Onların əl işlərini baratılan bir gözəl sərgilərdir, işlərdir. Təhsil Nazirliyinin xətti ilə biz İstanbulda da olduq, sırf bu sənət sahəsi ilə bağlı. Yəni, İstanbulda gördüklərimizlə, bugünkü gündə biz çalışıb tətbiq edək ki, bunlar gələcəkdə daha yaxşı mənimsəsinlər, daha gözəl yəni sənətkar olsunlar. Ağac üzərində oyma sənəti əsrlər öncəsindən yaranıb, zaman keçdikcə formalaşıb və bu gün də xalqımızın bədii zövqünü özündə əks etdirir. Qədim olduğu qədər də çətin olan bu peşəyə gənclərin marağı kifayət qədərdir. Heç olub ki, iş prosesində əlləriniz kəsilsin? Olubdur. Məsələn, əlin gərək təhlükəsiz qaydalarına riayət eləyəsən. Məsələn, işləyəndə əlini belə qabağa tutanda bıçaq sənin əlini kəsə bilər. Mən də çalışıram ki, təhlükəsiz qaydalarına riayət eləyim. Onda mən də sizə uğurlar arzulayıram. Heç vaxt əllərinizi kəsməyəsiniz. Çox sağ olun. Liseydə təşkil olunan sərgidəki əl işlərindən bilmək olar ki, bu sənətə oğlanlarla bərabər qızlar da maraq göstərir. 2008-də rəssamlıqla məşğul olmuşam və gördüm məndə üzrünəsə alınır, yaxşı çıxır və bura gəldim, yavaş-yavaş başladım məşğul olmağa. Burada mənimli işlərim var, maskalar, səfətə qabları və s. başladım, yavaş-yavaş üzrə il yarımdır məşğul oluram, alınır yavaş-yavaş. Liseyin şagirdləri bu sənəti inkişaf etdirmək, dünyada tanıtmaq arzusundadırlar. Biz də ümid edirik ki, onlar öz arzularına çatacaqlar və biz də bu gəncləri verilişimizdə qonaq edəcəyik. Bugün biz 12 saylı Bakı Peşə Liseyində olduq və ağac üzərində bədii oyma və naxışçı fakültəsinin şagirdləri ilə görüşdük, onların əl işlərinə baxdıq. Və hətta mənə də bir hədiyələri oldu. Gördünüz bu atnalını, magilar mənə hədiyə elədi. Sujetimizə də baxdıq, indi isə adət-ənənəni pozmayıb musiqili qonağı dəvət eləməyə vaxtıdır. Yəni ki, hal-hazırda Maqda dinamika vaxtıdır. Onda qonağımızı dəvət edək və söhbətimizə başlayaq, qarşılayaq. Xəyam Nisanov. Salam Xəyam, 2013-də vəziyyət necədir? Hər vaxtınız xeyir olsun. 2013-də vəziyyət çox əladır, çünki mən bu cür gözəl gəncləri görürəm. Ümumiyyətlə, hər bir zaman sevinirəm ki, hansı bir yeni bir gənclər, yeni bir verilişlə mənə dəvət edəndə
Ve bir günler ben qırağdan böyle bakarken dərhal ne yadıma geldi? Böyle bir Britney Spears grubu vardı, yanınızdadır. Böyle bir grup yarananda onlar her orada iştirak eden yani kız özüne göre öz özgü var idi ve farklıydılar. Siz de bir günleri olduqca maraqlısınız, yani tamahçılar için. Kim gelir, hamı bizi tərifliyiniz, ama göre çok sevdik. Yani ondan irayla gelir ki, herhalde siz neyse edirsiniz ki tərifliyiniz. Yani boş-boşa hiç kimi hiç vaxtı hiç kimi tərifləməz. Və... Bəs ama iraklarını da gözlüyor. Teşekkür ederim bu komplimentlere göre. Bəs 2012 necə uğurlu oldu sənə? 2012 ümumiyyətlə necə başladı mən ondan söyleyeyim ki, başladı çətinliklərlə. Sonra isə biz Muradla bərabər Bakı Maskıma mahnısını çıxandan sonra klip çəkdik. Biraz yəni daha da uğur gətirdi bizə. Sonra yay ərəfəsində fikirləşdik ki, bir solo konsert eləyək. O da ki biz daha alınmamışdı, alınmadı. Sonra dekabrın biri nəhayət ki bizim bütün 10 ilin onun ərzində olan çalışdığımız əziyyətin yəni bəhrəsini gördük. Həyəm, çox maraqlı gəlim stilin var. Kim fikirləşirsən siz? Təşəkkür edirəm. Hər bir zaman öz stilimi özüm fikirləşirəm. Təbii, bilmirəm nədən irəli gəlir. Ola bilər dünya görüşünə görə və yaxud tez-tez mən efirlərə yəni baxıram, digər müğənnilərə baxıram, ifaçılara baxıram. Ümumiyyətlə çalışıram. Tam fərqli geyinim və öz geyimlərimi özüm seçim. Bəlkə də ola bilər ki, sən tez-tez xarici səfərlərdə olursan ona görə. Ola bilər, həm ona görə, həm də ki, mən tez-tez efirlərə baxıram. Yeni dəvdə olan yəni rənglər, geyimlər və biraz fərqli. Bəs konsertdən sonra yorğunluğu necə atdın? İnandırım sizə ki, konsertdən sonra yorğunluq artıq bir aydan çoxdur keçib, bir aydan biraz çox. Mən yorğunluğu yeməklə yəni, bağlayırdım. Və ayın ikisindən etibarən, bir gün, iki günə qədər mən hər gün o qədər çörək yiyirdim ki, artıq 4 kilodan özüm nəfəs ala bilmirəm, kökəlmişəm. Amma bilirəm ki, bu artıq bu stres keçib və yeməklə, yəni idman eləmir vaxtı. İdman eləyə bilmirdim bu bir ay. Artıq 2-3 gündür başlamışam. Mən bilirəm ki, mənim üçün yəni həvəsim varsa 2 həftə, 3 həftə ərzində kilonu ata bilirsən. Xəyan bayağı da dedik ki, sən tez-tez xarici səfərlərdə olursan. Bəs oradakı gənclərlə bizim gəncliyin fərqi nədədir? Sən daha yaxşı bilərsən. Mən deyərdim ki, ümumiyyətlə bizim gənclərimiz həm müasirdir, həm də ki, bizim gənclərimizlə onların fərqi ondadır ki, bizdə yəni ola bilər bu biraz gülməli çıxsın kimsə üçünsə. Mənim üçün çox sevinirəm ki, bizim gənclərimiz bu cürədir. Yəni böyüyə kiçiyə hörmət var, izzət var və həmişə valideynlərə hörmətimiz var. Bunu mən xaricdə çox təəssüf ki, görmürəm. Və çox sevinirəm ki, o hörmət bizdə qalıb. Yəni bu uşaqlıqdandır bu bizə yəni valideynlər deyib də yəni bizim mentalitetimiz bu cür köklənib. Yəni biz heç ümidvaram ki, sizin deyişinizin vasitəsi ilə və yaxud digər gənclərimizin vasitəsi ilə biz bu yəni adət-ənənələri ötürə biləcəyik. Daha müasir formada, amma daha yaxşı təbiqat. Bəs mənə maraqlıdır, sən bir gənc kimi necə əylənirsən? Əylənmə yəni Dostlarımla hara gəlir? Dostlarımla mən yəni musiqini sevən insanam. Tez-tez Jazz Center yolunu tuturam. Hərəsinin bir öz yəni əylənmək, əyləncə yəni metodu var. Mənim əyləncə metodum yəni çox bəlkə olan musiqi yerdə deyir yəni ki, klubda yəni xoşlamıram iştirak edeyim. Caz musiqisini dinləyirəm, kinoya gedirəm tez-tez. İdman və əyləncə ondan ibarətdir ki, mənə gəlir ki, biz yəni 10 nəfər də olsaq, 20 nəfər, 2 nəfər də olsaq, əgər maraqlı bir ətrafım varsa, biz özümüz bu əyləncəni yarada bilərik. Xəyam, yəqin ki, sənin fanatların da çoxdur gənclərdən. Bəs necə, sən narahat eləyir bu, yoxsa nə xoşdur? Hər halda xoşdur, narahat eləmir, heç də narahat eləmir. Yəni, mən Facebookda da açıq yəni, fanatlarımla məni sevən insanlar, fanat onlara deməzdim, yəni məni dinləyən insanlar. Çünki fanat mənası biraz mənim üçün başqadır. Fanat adlandıran bir insanlar var ki, deyir ki, mən sizin fanatınızam və deyirəm ki, 2001-ci ildə hansı bir ilk mahnımı oxumuşam, onlar bilmir. O fanat demək deyil. Fanat odur ki, yəni biz yəni mənlə yəni uşaq olanda Michael Jackson bizim kumirimiz idi və Michael Jackson Whitney Houston və onun hər bir mahnısını hansı ildə doğulduğu onu biz bilirdik. Hansı klipi necə çəkilib, hansı rejissorlar çəkilib, onu biz öyrənirdik və mən fanat ona deyirəm. Yəni indiki ola bilər yəni bizim musiqimizi sevən insanlar. Uşaqlığında Michael Jackson, Whitney Houston. Bəs indi kimdir Whitney? İndi biraz zövqlər dəyişib, açıq. Mən rus estradasından çoxlu yəni
dinləyirəm müğənniləri. Mən biraz fərqli bir sual vermək istəyirəm. Fotosessiyalardan ara necədir? Yəni müğənnilərin həyatının bir səsi də bununla çox bağlıdır. Çox pis açığı mən həmişə Muradla bizdə qırğımız nədə baş verir ki, konsertin fotosessiyasını, albomun fotosessiyasını mən yığıla bilmirəm. Niyə? Mənim üçün çox çətindir. Poza verə bilmirəm. Kliplə, yəni foto çəkiliş mənim üçün elə bir ki, Çin işgəncəsi kimi bir şeydir. Çox belə mən inanılmaz dərəcədə inanırsınız ki, hansı paltarı seçim, geyimi götürüm, maşına qoyum, nəm, orada hazır olunum. Saçımı düzəltsinlər, hansısa bir pavilyona gedim, şəkilimi çəksinlər orada. Çox əziyyətdir. İndi də bir dəfə güclə mən ona yığılıram. O da ki, konsertdən qabaq bizə lazım idi ki, şəhərdə olan billboardlara çəkilmək. Daha bilirsiniz ki, Murad nə qədər əziyyət çəkdi üstündə ki, yəni yığıldıq, bir gün ərzində gəldi, dedi ki, bunu yığ, getdik. Bilirdi ki, başqa cür alınmayacaq. Yəni qabaqcadan iki gün desə, mən nəsə fikirləşib getməyəcəm ora. Fanatlarla bağlı bir yaxdırdınız, bizi sevən insanlarla. Mən çox normal qəbul edirəm və açıq hamı ilə bütün mənim suallarıma hər bir zaman cavab verirəm. Heç vaxt cavabsız heç kimi qoymuram. Bayaqları biz danışdıq 2012-ni sən necə başlamışdın və bitirmişdin, amma 2013-də təzə başlayıb. Bəs onu necə qarşıladın? 2013-cü il necə başladı? Yəni təbii olaraq ki, 31-i ailəmlə bir yerdə qeyd etdik səhərə qədər. Ayın 1-i çox gec oyandım, axşama doğru oyandım yuxudan. Məncə ayın 1-i hamı gec oyandım. Baxdım, gördüm ki, artıq qaranlıqdır. Çıxdım, yenidən dostlarımı gördüm. Ümumiyyətlə, mən ilk 2 günü həmişə dostlarıma ərs edirəm. Çünki bütün ili onları görə bilmirəm. Qohumlarımı, dostlarımı görə bilmirəm. Bu ilk 2 günü mən dostlarıma ərs edirəm. Yeni mahnılar var, onların üzərində çalışırıq. Yəni ki, hələ ki, belə bir şey, maraqlı bir hadisə baş verməyib. Bəs nə baş verəcəyini ümid edirsən? Vaxt nə gözləyirsən 2013-də? 2013-də toyumu gözləyirəm. Bəs navizad var, necə olsun toyumu? Hər halda mənim fikirlərimi deyirəm sizə. Sonra 2013-də yeni konsertimi gözləyirəm. Fikiri boş-boşa deməsən, nəsə navizad olmalı. Boş-boş demərəm, heç vaxt boş-boş. Artıq var da, yəni. 2013-də yeni mahnılar, yeni klip çəkilişləri gözləyirəm. Dostlarımdan yaxşı xəbərlər gözləyirəm. Sizdən maraqlı əhvalatlar gözləyirəm. Sonra Maqa yenə qonaq olmağı gözləyirsən. Ümumiyyətlə, hər bir zaman özümü gənc hiss etmişəm və bu verilişdən mən dəvət alanda redaktordan soruşdum ki, hansı verilişi dəvət edirsiniz? Dedilər ki, müasir Azərbaycan gənci və çox sevindim ki, mən sizlə ünsiyyətdə olacağım. Çünki ümumiyyətlə, gənclərlə ünsiyyətdə olmaq mənim üçün çox maraqlıdır və hər bir gəncin öz fikri var, təbii olaraq öz mövqeyi var. Mənim maraqlıdır, onların da fikirləri maraqlıdır ki, biz yəni bir yerdə birləşərək hansı bir gələcəyə addım atarız. Bizə də çox maraqlı səndən söhbət. Bəs bu gün bizim üçün hansı mahnıyı paylayacağız? Bu günləri yəni müasir olduğumuza görə Gangnam Style olmayacaq. Yəni konsertdə bildiyiniz kimi bilmirəm olmuş yoxsa yox. Konsertdə mən Gangnam Style bir hissəsini ifa etmişdim. Sonra bizim meyxana ustadlarımız da bir yerdə biz qoşulmuşduq. Maraqlı. Çox maraqlı idi və bu günləri biraz fərqli bu mahnısını oxuyacağam. Bəs kimə məxsusdur bu? Murad Arif. Sözləri musiqisi Murad Arif. Bum-bum. Murad Arif, bu həmişə gözəl ifalar olur. Namuz rəqs edəyini. Bəli, hələ ki gözlə, biz sağollaşaq gənclərimizlə, sonra isə ifanı təqdim eləyərsən. Gənclər, siz bizə müraciət eləməyə davam edin, biz sizi burada görmək istəyirik. Bəli, müraciət eləmək üçün isə bizim Facebook, Twitter səhifəmizin hal-hazır linklərini görürsünüz, ora yaza bilərsiniz. Həmçinin verilişimizin təkrardan YouTube kanalımızdan da baxa bilərsiniz. Əgər bacardığınız varsa, özünüzü mütləq Maqda görəcəksiniz. Bugün isə bu qədər. Hələlik.
yoxsunuzsa ekran karşısında. Çünkü biz çok acımışıq. Hayal edilir, mərcun şorbası yemeye gedirik. Ona göre sizi de davet etmek istedik. Sen verdiğin zahar da olsa benim için şirindir. Bugün size gelebilirim de yakin ki. Evimizin kapısı, bacası, penceresi, hatta balaca penceresi, hatta kapının üstündeki pencere senin yüzüne açıqdır deyirdi. Bir qarın yemekten ötürü adam ailenin keyfini pozmaz. Yemeyi vaxtıdır, şu an dəhşət sizsiniz.